Üstaddan qeydlər 88 İmam Əli İbni Hüseynin Haqlar Risaləsinin izahında dilin haqları bu haqlardan biri də soruşmaqdır. İnsan yaradılış etibarilə bilmədiyini soruşan varlıq olaraq yaradılıb. Daim öyrənmək bilmədiyini əld eləmək istəyir. Ancaq insanı özündə olan bu fitri istedadla bağlı bunu yadda saxlamalıdır ki, o ehtiyacı olan şeyləri öyrənməlidir. Çox vaxt görürsən ki, insanın soruşduğu, bilmədiyini öyrənmək istədiyi şeylərə onun ehtiyacı yoxdur. İnsan əvvəlcə bunu müəyyən eləməlidir. O nəyi öyrənmək istəyir və niyə öyrənmək istəyir? Soruşmaq istədiyi sualda məqsəd nədir? Nəyi öyrənmək istəyir? Çox vaxt insan soruşduğu suallarla bağlı cavabı verilərkən özünü çətinliyə salır. Bəzən soruşduğu suallarla ağır bir məsuliyyətin altına girir və yaxud da o sualın cavabı zamanın axarına buraxılsaydı, vaxtında onun qarşısına cavabı çıxacaqdı. Amma o, israr eləyərək özünü çətinliyə salır. Bəzən ağıllı, dərrakəli, elmli insanlardan sual soruşur. Onlar insanda hazırda bu sualın cavabını vermək üçün qabiliyyət görmürlər. Buna görə də insanın cavabını gecikdirirlər. Amma insan belə məqamlarda israr eləməməlidir. Soruşduğu sualın cavabını necə olur olsun əldə eləmək istəməməlidir. Allah Teala Quran-ı Kerimdə buyurur ki, ey iman gətirənlər, hər şeyi soruşmayın. Elə sualları var ki, onların cavabını eşitsəniz sizin xoşunuza gəlməyəcək. Bu xoşa gəlməmək ola bilsin ki, buna görə olsun ki, hazırda insanın həmin məsələləri dərk eləməyə qabiliyyəti yoxdur. Müəyyən zaman keçməlidir. Hazırda bu yükün altına girməyə imkanı yoxdur. Müəyyən bir dövrdən sonra bu insanın qarşısına çıxmalıdır ki, həmin vaxtda insanda qabiliyyət yaranır və insan həmin cavabı eşidəndə qəbul edə bilir və onun məsuliyyətinin altına girə bilir. Bəzən insan elə şeyləri soruşur ki, cavab verilərkən ona əməl eləməlidir, həyata keçirməlidir, amma hazırda buna imkanı yoxdur. Bu sualı soruşmaqla və cavabı eşitməyə israr eləməklə özünü çətinliyə salır. Allah Teala buyurur ki, cavabı verilərkən xoşunuza gəlməyəcək sualları soruşmayın. Sizdən qabaqçılar soruşdular, buna görə də inkar etdilər. Bəzi suallar var ki, onlara alimlər tərəfindən, bilənlər tərəfindən ümumi şəkildə cavab verilir. Bu zaman insan xırdaçılıq eləməməlidir, təfərrüatına getməməlidir. Çünki bu zaman özünü çətinliyə salmış olur. Təfərrüatını biləndə, xırdalığını biləndə həmin şey ondan xırdalığına kimi soruşulur. Sən ki, bunu dərk elədin, bəs niyə eləmədin? Allah Teala Musa Peyğəmbər tərəfindən İsrail övlətlərinə deyir ki, Allah Teala sizin bir inək kəsməyinizi istəyir. Müəyyən bir məsələ var ona görə. Həmin bəni İsrail övlətləri xırdaçılığa getdilər. Başladılar davamlı şəkildə soruşmağa ki, ey Musa, Allahdan soruş ki, inəyin rəngi nədir, neçə illikdir və s. və o qədər soruşdular ki, axırda özlərini çətinliyə saldılar. Çünki onlar soruşduqca Allah Teala xırdalığını açıqlayırdı. Beləliklə, o inəyi tapmaq onlar üçün daha çətinlik yaradırdı. Halbuki əvvəldən hər hansı bir inəyi kəssəydilər, bu kifayət eləcəkdi. Allah Teala deyir ki, axırda o həddə gəlib kəsdilər, amma az qaldılar ki, kəsməsinlər. Yəni, o həddə gəlib çıxmışdılar. Elə ağır elmi bəhslər var ki, sənin onları dərk eləməyə qabiliyyətin yoxdur. Hərənin bir cür zeyni var. Müəyyən insanlar var ki, onların riyazi zeyni güclüdür, fəlsəb məsələlər yaxşı dərk eləyirlər. Amma səndə belə bir dərraşə yoxdursa, nə üçün dərk elə bilməcəyin, qavraya bilməcəyin məsələləri alimlərə sual verirsən və özün çətinliyə salırsan?
Hər kəsin bir zehni, qidası var. Öz qidasının həddinə riayət eləməlidir. Öz qidasını axtarmalıdır. Öz qədərincə və tutumunca yeməlidir. Görürsən ki, insan alimlərə sual verir. Öz arzuladığı şəkildə cavab eşitməyəndə, özünü qınamaq əvəzinə, problemi özündə görmək əvəzinə alimləri qınayır. Halbuki insanda həmin cavaba əsasən o qabiliyyəti görsəydilər alimlər, ona deyərdilər. Savadlı, dərrakəli, elmli, təhsilli insanlar da bilməlidirlər ki, hər bildiklərini hər yerdə danışa bilməzlər və hər kəsə danışa bilməzlər. Peyğəmbərimiz buyurur ki, biz peyğəmbərlər insanlarla yalnız onların ağlı və dərrakəsi qədərində danışırıq. Onların başa düşə bilməyəcəyi və qavraya bilməyəcəyi şeyləri danışmırıq. Hazreti Ali Aleyhisselam Ebu Bəsir adlı sahabiyə ağır elmi tövhidi bəhslərdən danışır Allahla bağlı. Ebu Bəsir eşitdiyi cavabdan şövqlənir və Hazreti Ali deyir ki, gedib bunu danışa bilərəm. Hazreti Ali deyir ki, xeyr, bunu danışsan, səni dinsizlikdə ittiham edəcəklər. Tarixən də belə olub. Danışdığı sözün yerini bilməyən insanlar daim ümumi kütlə tərəfindən qınanılıblar, küfürdə ittiham olunublar, mürtəd elan olunublar, hətta edam olunublar. Belə bir məqamda ümumi cəmaata qınamaq əvəzinə həmin şəxsləri qınamaq lazımdır ki, bu qiymətli sözləri, ağır sözləri nə üçün ümumi kütlə qarşısında deyirlər? Niyə insanların ağlını və dərrakəsini nəzərə alıb söz danışmırlar? Doğrudur, insan bilmək və öyrənmək istəyir. Ancaq öz ehtiyacını nəzərə almalıdır. Sən bu sualı soruşursan, bunu bilməyin sənə nə faydası var? Bir çox insanlar sual soruşurlar, amma bu sualın cavabı onların nəyinə yarayır başa düşmürlər. Nə dünyalarına faydası var, nə də ahirətlərinə. Bəzi insanlar o qədər sual soruşurlar ki, adam ya təsəvvür edir ki, bu insanların adını dəyişib sual qoymaq lazımdır. Hey soruşur, hey soruşur, bir sualı suala calayır. Axı, belə olmaz. Bəzi insanların da elə bir ki, ağızdan başqa heç nəyləri yoxdur. Sanki bu insanı Allah ağız yaradıb. Daim danışır, daim danışır. Halbuki insanın danışmaqdan çox dinləməyə ehtiyacı var. Danışmaqdan çox susmağa ehtiyacı var. Dilimizlə bağlı qınanılan şeylərdən biri də budur ki, çox danışmamalıyıq. Həzrət Əli Aleyhisselam Nəhs-i Bəlağda buyurur ki, çox danışanın səhvi çox olar. Səhvi çox olanın xətası çox olar. Xətası çox olan insanın qəlbi ölər. Qəlbi ölən insanın isə yeri cəhənnəmdir. İnsan niyə düşünür ki, hey danışmalıdır? Nə vacibdir ki, danışmağa söz yoxdur, danışmamalısan, susmalısan. Bəzi insanlar da bir məclisdə olanda başqalarına ağız açmağa imkan vermirlər. Elə hey danışırlar, söz-sözə calayırlar. Təbii ki, bu insanların səhvi çox olur. Sonra da səhvə yol vermədiyini qarşı tərəfə başa salmaq üçün daim üzrlər gətirir. Ki, əslində bu insan güya ki, bu insan səhv eləməyib. Elə hey deyir, mən bunu demək istəyirdim, mənim məqsədim bu idi, mən belə başa düşmüşdüm. Nə üçün görəsən insan səhvsiz olduğunu güman edir. Təbii ki, ölçü bitsiz danışırsansa, səhvlərə yol verdiyində boynu almalısan. Sonda bir məsələni xatırladaq ki, bu sual vermək, yaxud çox danışmamaqla bağlı da ifrat və təfritə yol verməmək olmaz. Yol vermək olmaz. Bəzi insanlar sual verəndə təfrit edirlər. Yəni, misal üçün, bu dediklərimizi nəzərə alıb, day qorxur və çəkinir, heç kimi sual vermir.
zəruri ehtiyacların təmin eləmək üçün də sual vermir. Bu özü bir problemdir. Bəzilər də ifrata varırlar, daim sual verir. Bu özü də problemdir. Eyni zamanda bəziləri çox danışmayım deyir, tamamilə susur. Evdə ailəsi var, dostu var, valideynləri var. Danışmalı olduğu yerdə danışmır. Başqalarının hüquqlarını tapdalayır. Çünki bəzən insanın qarşı tərəf danışmalıdır, ürəyini boşaltmalıdır, onları dinləməyə ehtiyacı var. Bu isə tamamilə susur. Bəziləri də ifrata varır, elə hey danışır. Nə ifrat olmalıdır, nə də ki təfrit.